gördüğünüz yerler, bu gördüğünüz yerler ağac ekmiştik. Yani yaşılığıydı. İki il evvelceden buranı geldiler ki sökür, kazırıp burada obyekt dikirik. Biz de 30 illerden çoktu ki bu yatakhanalarda yaşayırız. Yani biz Azerbaycanlı olurla kaçkınık burada. Yani kaçkın binası deyir, Şinzavud'un yatakhanasıdır. Buranı geldiler qazlar, biz müdaxilə elədik. Müdaxilə elədikdən sonra çəkildilər, durdular. Biz başladık məhkəmələrə yazmağa, yuxarılara yazmağa, oraya yazmağa. O şimdi ne başınızı ağrıdım, bir müddət dayandırıldı. Dayandırılan zaman da biz başladık bizim mənim uşaqları, ağacları əkməyə. Yani indi də bu günlərim gəliblər ki, icracılar ki, biz buranı sökürük, ağacları kəsirik. Bakının Nərmanov rayonu Fətəli Xanxoyski 138-140 ünvanında yaşayan sakinləri ərazidə olan ağacların kəsilməsinə etiraz edirlər. Onlar etiraz əlaməti olaraq yolu bağlayıblar. Nəticədə sakinlərlə polis arasında qarşı durma olub. Afət xanımın sözlərinə görə polis əməkdaşları ağacların kəsilməsinə etiraz edən qadınları döyüblər. Prezident İlham Əliyevin qərarı var. Yaşlılığa dəymək olmaz. Gəldilər, ağaclarımızı kəsdilər, qadınlarımızı döyürlər. Niyə görə? Hansı səbəbə görə? Mən ikinci qrup Qarabağəlliyəm. İkinci qrup Qarabağəlliyəm. Şəhid ailəsi də var, Qarabağəllilər də var. Oğlanlarımız var, əskərdədirlər. Bir ailədən iki dənə oğul əskərdədir. Bəs biz evlat böyüdürük ki, bizi gəlsinlər, məhləmizi zəbt eləsinlər və bizi dövsünlər. Harda, hansı qərarda bu görsənir? Kiminsə pulu var, alacaq. Biz fəhlə insanlarıq. Biz günü 3-5 manata işləyib ailəmizi dolandıran insanlarıq. Zulurdular vətənişinə, acına gələni deyirdilər. Nə deyim mən? Biri də işgəliydi. Bilmirəm, məni necə itələdi, nə qayırdı, bilmədim. Özümdən asılı deyir, özüm bilmədim. Bir də ailəmdə gördüm ki, oğlunun qucağındayım. Bizim polisimiz içirik, hansı polis içirik, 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 niyə görə? Hansı da polis içirik, içirik, niyə gəlib qadına əl qaldırmalı, niyə? Harada görünüb bu? Harada görünüb bu? Gəlsin, damadın qabağa tutsun, içirik polisimiz. Rəhmətli Heydər Əliyev demişdi ki, kim bir ağacın qolunu kəssə, elə bil mənim qolumu kəsir da. Bunlar da maşallah var, ağaçlar doğruya gedirlər, cəmatın nəfəsini kəsirlər, nə var, hansı varlısa gəlib burada nəsə tikib pul qazanacaqdır. Olmaz mı belə, kasıb su yaxlamaq olmaz. Bu qədər də olmaz. Görürsən, bu Azərbaycan devlətində, Azərbaycan Respublikasında bu kasıbların səsini eşidən var mı? Madem eşidən yoxsa, onda bütün kasıbları yıxsınlar, Xəzər dənizinə atsınlar. Qarşı tərəfin nümayəndəsi Beqnaft MNC-nin hüquqşünası Ərşad Sədurov reporta bildirib ki, bu qeyri yaşayış sahəsi ilə bağlı məhkəmə çəkişmələri olub. Ali məhkəmə bizim xeyrimizə qərar çıxarıb. Tikintiyə başlamaqla bağlı sənədlərimiz var, amma qonşular tikintiyə icazə vermirlər. Yolu kəsmişdik ki, oranı qoymayaq da, tiksinlər. Polisə gəldi, töküldü, bütün sürtlədi, atdılar bizi yerə. Qarnımız adında çıxılır da, nə deyim. İtələdilər, yıxdılar, əstilər. İtələdilər, vurdular, sürtlədilər, atdılar bizi bir yana. Özüm xəstə adamam, polis özünə öz içkili, ağzından araq iyi gəlir. Qadınlar deyirlər ki, polislər onları bir ikisi içkili olub, onları döyülür. Faktör təhsilini tapmır, bu barədə yəni, isə deyəm mən. Yəni, xanımın birinə təcili yardım gəlir. Xeyr olmuyor, xanımın özü alıq təşəbbülür. Nazirliyin Ətraf Mühidin Mühafizəsi Departamentinin sektor müdürü Raqib Mirzəyib Azadlıq Radiosuna verdiyi açıqlamada bildirib ki, ərazidə araşdırma aparılacaq. O deyib ki, təqsirkar müəyyənləşəcək və onun barəsində qanunvericiliyə uyğun qaydada tədbir görüləcək. Bundan əlavə o bildirib ki, fakt odur ki, ağaclar çıxarılıb. Bu artıq inzibati qanun pozuntusudur. Bununla bağlı tədbir görüləcək. Aksiyadan sonra sakinlərin tələbi yerinə yetirilib və yenidən ağaclar əkməyə başlayıblar. Ağacların əkilməsinə qadınlar da kömək edir.